Övladınız çox oxuyur, amma nəticəsi yüksəlmir. Deməli, problem zəhmətdə yox, yanlış hazırlıq metodundan qaynaqlanır. Salam. Mən Mehdiyeva Sadət, Azərbaycan dili və ədəbiyyat müəllimiyəm. Artıq 150-dən çox şagirdlərimizin real nəticəsini əldə etmişik. Bizim dərslərimiz necə keçirilir? İlkin olaraq şagirdlərimizə sınaq dərsləri keçiririk və bu sınaq dərslərimizin hər biri tam şəkildə ödənişsizdir. Şagirdlərin zəif bildiyi mövzular üzərində ciddi şəkildə işləyirik. Hər həftə, hər ay keçirdiyimiz sınağın nəticələrini mütəmadi şəkildə valideynlərə bildiririk. Bəs müəllimə, hansı nəticələrə əsasən mən övladımı sizin kursunuza yönəldirməliyəm? Baxın, qısa bir zaman ərzində bazası zəif olan şagirdlər bizim kursumuzda hazırlaşmağa başladılar. Amma buraxılış imtahanında çox gözəl nəticələr əldə etdilər. Bu da bizim ən böyük əldə etdiyimiz uğurlardan biridir. Əgər siz də övladınızın yüksək nəticəsini əldə etmək istəyirsinizsə, kursumuzla əlaqə saxlaya bilərsiniz. Yerlər məhduddur.